kütləni dəyişdirən sənətçidir. Hazırlaşdım, belə sevinə-sevinə çıxdım. Sən niyə oynayırsan ki, kütlə adamını istəsin? Mən bilmirəm ki, məni hardan apardılar, hardan gətirdilər. Ömür boyu sənətdə olmayıb, bir dənə ağzına gələn bir şey deyib. Mən bu suallara məhkəmədə cavab vermişəm. Artıq şeylər bacarımıza, bu daha yaxşıdır. İnşallah verilişlərdə görüşərik. Ulduzların son yenilikləri bu axşam saat 21:45-də. Ayırbədə.